Peygamber salavatullah'tan narazılık gördüm. Hansısa bir reftarından. Olabilmez. Hamı bilirdi Sadikul Emin'dir. 40 yaşına kadar da Allah gösterdi onu en güzel ahlak sahibi. İnneke le'ala hulukin azim. Sen en azametli ahlak sahibisin. Bir gün Peygamber salavatullah yakınlarından birinle vedeleşir. Başka istikamete giden de Peygamber salavatullah deyir ki, ben burada gözlüyorum seni, tez gelersin. Bu gedir, biraz başı karışır, yadından çıkır ve deyir ki, yakin Peygamber de gedib akşam düşübdü. Artık Peygamber oradan getmiş, hesaplayıp getmir həmin yerə. Üstündən 3 gün keçir, oradan gəlib keçəndə görür Peygamber salavatullah oradadır. Ya Resulallah, burada nə qarışsınız, burada nə iş görürsünüz? Peygamber buyurdu ki, səni gözləyirəm. 3 gündür səni gözləyirəm. Axı, mən söz verdim ki, səni gözləyirəm, sən unutdun. Əgər Peygamberimiz salavatullah desəydi, işini möhkəm tut, sonra Allaha təvəkkül elə. İşini çalış, möhkəm tut, sonra denən Allah sağa tapşırdım işi, sən özün qoru desəydi, bu söz təsir qoyardı insanların qəlbində. Amma ona özü əməl elədi. Sahabələrlə bir yerdə, dostlarınla bir yerdə səfərdə idilər. Peyğəmbər sələvatullah atından indi, yanında olanlar dedilər ki, deyəsən Peyğəmbər burada mənzil salmağımızı istəyir, deyir ki, yəni burada dayanaq biraz. Bir neçə addım getdikdən sonra gördülər ki, Peyğəmbər geri qayıdır. Səlman dedi ki, deyəsən Peyğəmbər burada çadır qurmağımızı məsləhət görmür. Dayanın hələ çadırların dəmirlərini vurmayın yerə. Görürlər Peyğəmbər salavatullah gəldi, atın cilovundan yapışdı, dəmirinlə yerə çaldı, ondan sonra getməyə başladı. Səlman dedi, ya Resulallah, təhcə bundan ötürü gəlmişdiniz, geri qayıtdınız, dedi, bəli. Gördüm atım açıq qalıb. Onu bağlamaqdan ötürü gəlmişəm. Dedi, ya Resulallah, siz elə uzaqdan işarə eləsəydiniz, Səlman atı bağla, biz bağlayardıq. O boyda addımları gəlməyə ehtiyac yoxdur. Peyğəmbər dedi, bir işi ki, insan özü bacarır, başqasına deməsə yaxşıdır. Onu mən özüm bacarıram, ona görə bu işi gəldim, özüm tutdum, qayıtdım, gəldim, atı bağladım. İndi Peyğəmbərimiz saatlarla möizə eləyib, nəsihət desəydi, bu barədə danışsaydı, təsir qoyardı. Amma əməli şəkildə özü birinci göstərdi. Peyğəmbər salavatullah hər zaman kimisə bir yerdə görəndə mütləq orada bir nəsihət verirdi. Görür ki, cəmaat dayanıbdır, bir dəstə cavan uşaqlar, qışqırıqları, səsləri oradan bir-birinə qarışıbdır. Əhsən, əhsən, afərin, afərin. Peyğəmbərimiz də dostlarınla oradan keçir. Nə iş görürsünüz burada? İstəyirik bilək, hansımız daha güclüyük, hansımız daha pəhlivanıq, ağır daşları qaldırırıq, kim yaxşı qaldırır, ona afərin deyirik, əhsən deyirik. Peyğəmbər buyurdu ki, qəhrəman o deyil, güclü insan o deyil ki, ağır daş qaldıra. Qəhrəman o adamdır ki, nəfsini ayağının altında qoyar. Əgər sən qardaşınla ev bölgüsündə nəfsini ayağının altına qoyanmırsansa, 100 kilogramı qaldırmaq hünər deyil. Hünər odur, balaca o iradəni, nəfsini ayağının altına qoyasan. Bir dənə sözə görə qardaşınla illər küslü qalmayasan. Bir dənə hərəkətə görə ana atadan uzaq düşüb 15 il vətənindən kənarda qalmayasan. Bir dənə səhvə görə evlənməyi 45 ildir evlənmir. Nədir, nədir? Mən istədiyim qızı vermədilər. Harada yazılıb bu İslamda? Müsəlman belə yaşamaz. Küstüm mən. Mən istədiyim qızı vermədilər. 45 ildir evlənmir. Peyğəmbər salavatullah hər bir yerdə, hər zamanda insanlara yol göstərirdi. Əhtab ibn Useyd. Useydin oğlu Əhtab. Adında bir nəfərdir. Peyğəmbərin yanında olanlardan idi, sahabə idi. Deyilənə görə 21 yaşı vardı. Məhkə fəth olunanda, elə ki, Məhkədən bunları çıxartmışlar, qayıtlar 10 minlən artıq qoşunla Mədinə şəhərinə Məhkəyə gəldilər. Qan tökülmədən Məhkə artıq azad oldu. Dedilər, burada bir icra başçısı təyin olunmalıdır buranı idarə eləmək üçün. Çünki Rəsulullah Mədinəyə qayıdır. Məhkədə icra başçısı təyin edir. İlk dəfə 21 yaşında Məhkəyə icra başçısı təyin edildi. Əhtab ibn Useyd. Üseydin oğlu Əhtab. Bu yaxınlaşdı Rəsulullaha, ya Rəsulallah, mənə bir yol göstər. Burada Məhkənin müşrikləri axı yenə də var. Burada cahillər, nadanlar, iki üzlülər, müxtəlif təbəqənin insanları var. Yaxşıları var, pisləri var. Mən icra başçısı olaraq bunlarla necə rəftar edeyim, necə davranım?
Peyğəmbər salavatullah iki kəlmə dedi. Həmin bu iki kəlməni dünyanın hər bir yerində yaysalar yeri var. Əgər hansı bir evin üzərindən assalar yeri var. Bütün idarələrdə, sistemlərdə bu tətbiq olunsa yeri var. Psixologiya göstərir. İki kəlmə ilə icra başçıları necə idarə eləməlidir ölkəni? Nə etməlidirlər? Ümumi qanunda bunu gərək başda qoysunlar. Peyğəmbər iki kəlmə dedi. Hətta əhsin ilə muhsinihim وَتَجَاوَزْ عَنْ مُسِيِّهِمْ Yaxşılarına yaxşı ol, pislərinə də güzəşt etkin. Ürəyi genişlik elə, böyüklük elə, yaxşıları qabağa çək, onlara dəyər ver. Yaxşılar görsə ki, onlara qiymət verirmi? Məllimdir, illərlə zəhmət çəkibdir onu, bir alim kimi qabağa çəkmirlərsə, axsaqqala böyüyə qiymət verirmirsə, gözəl insanlara dəyər verirmirsə, o cəmiyyətdə yaxşılıqlar azalacaq. Kəşi, onsuz da yaxşılığa qiymət verən yoxdur. Elə rüşvətxora qiymət verirlər. Bəzən də cinayətkarlar tez zaman cəzalandırılırsa da, onlara ağır cəzalar tətbiq edilirsə, əff eləmək, bağışlamaq yoxdursa da, o da pisdir. Güzəşt elə, böyük o ginə. Gör ginə, başa sal ginə ki, gördün. Amma axsaqqallıq göstər, hər kiçik məsələdən ötürü insanı cəzalandırmazlar. Hər kiçik məsələdən ötürü insanı işdən azad eləməzlər. İşçinin bir səhvinə görə onu ömürlük çörəkdən uzaqlaşdırmazlar. Yaxşılarına yaxşı ol, pislərə güzəşt etkinə. Peyğəmbər salavatullah bizə dəyər verir, necə yaşamalıyıq? Bir adam öz həyat yoldaşını yersiz vurarsa, uşağını yersiz vurarsa, uşaq onu atamdır deyib, mən neyim atama nə deyə bilərəm? Arvatdan nə varım, nə iş tutum, mən indi boşanım, ailəmi dağıdım, gedim mən dədəm evinə mi? Neyiniyim də çarəm yoxdur, təzdəndən bir təhər kişinin qəlbini alır, başlayır qabağına çay gətirməyə, vurursan evi yoxdur, məni döyübsən evi yoxdur, ailə dağıtmayacağım ki, çalışır ki, ailə dağılmasın, amma Allah bağışlamır. Hə, məni bağışdan halallıq ver ki, yox, bəzi məsələlər var, bağışlamır, uşağın qulağını yersiz vurursansa, Arvadına yersiz əl qaldırıbsansa, ola bilər arvadın bağışlasın sənə, amma Allah bağışlamayacaq. Elə məsələlər var ki, onların cəzası gəlir, özdə böyük gəlir. Sən deyirsən, bu zərbə mənə hardan gəldi, maşının niyə avariya oldu, niyə qəzaya uğradı? Sən o qardaşına yersiz əl qaldırdın, yersiz sözlər dedin ondandır, bax mənə qardaşım təzdən üzümdən öptü, təzdəndən həyibi yoxdur dedi. Bir gün İmam Zeynil Abidin əleyhissəlam dostlarımla əyləşmişdi. Süfrədə çörək var idi yemək üçün. İmam Zeynil Abidin gördü ki, ağaçların dibindən bir cüyür başını çıxartdı. Buyurdu ki, o cüyür məndən izin istəyir, acıqdır, çörək istəyir. İcazə versəz, mən onu dəvət edeyim, bu süfrədən ona çörək verək. Amma xahiş eləm, ona dəyif dolaşmayın. Dedilər, ağa, qoy gəlsin. İmam işarə elədi, cüyür başladı yaxınlaşmağa. İmam Çörəyi qabağa qoydu ki, bu ağzını atıb yesin, yanındakı adamlardan biri əlinlə heyvanı belə hürkütdü. Heyvan qaçdı. İmam narahat oldu, başını aşağı saldı, dedi, yaxşı iş görmədi. O heyvan mənə etibar elədi, onun yanında mənim etibarım apar. Mən ona dedim, gəl, o heyvanın yanında mənim etibarımı apardın, getdi, ac da qalacaq, o qayıtmayacaq. Dedi, ağa bağışla ginə. İmam dedi ki, bunun cəzasını çəkəcəksin. Bəli, Allah bağışlayacaq. Amma cəzasını çəkəcəksin. Üstündən günlər keçdi. Dəvə ərəb üçün ən qiymətli bir şey. Elə deyirlər, dəvəsi ölən ərəb. Dəvəsi öldü, elə bil ərəbin özü öldü. Dəvənin üstündə, bazarın içindən gedəndə dəvə başladı hükməyə, atlanıb düşməyə. Dəvə bunu... O hündür də heyvandı, yıxdı yerə. Yerə yıxılan qolu qıçası qırıldı, bədəni, sümükləri qırıldı. Dəvə də qaçdı. Aya qoymayın, dəvəni tutun, dəvə qaçdı deyəndə, ha istədilər dəvə qaçsın, gördülər, yox, dəvəni tutanmadılar. Dəvə səhraya üz tutdu və tapılmadı. Dəvə getdi heç, bədəni də qırıq-qırıq oldu bir dənə səhvindən. Sən elə bilmə ki, maşının avariya olanda elə belə olur. Elə bilmə ki, bəzən çəkişi əlinə vuranda, ay, niyə əlmə dəydi? Niyə ayrı vaxtlar 100 dəfə çəkiş vururam, dəmir indi dəydi? Fikirləş, çəkiş niyə dəydi mənim əlmə? Fikirləş, bu zərbəni niyə aldım? Fikirləş, durduğum yerdə polis gəldi, mənim illərlə pulumu almadığı vaxtı indi niyə aldı? Nə baş verdi ki məndə? Heç bir şey əbəs yerə baş vermir. Səbəblər, nəticələr var. Çoxları sizin elədiyiniz əməllərin nəticəsidir. Nətəki Allah Quran-ı Kərimdə buyurur, dənizdə də, quruda da bəzən fəsadlar baş verər.
zəlzələ baş verər, qıtlıq baş verər, zalimlər gələr, yüzlərlə xoşumuza gəlməyən hadisələr, müharibələr başınıza gələr. Bima kəsəbəd əydinnaz, insanlar elədiyi günahlara görə. Öz əməllərinizə uyğun hakimlər gəlir. Öz əməllərinizə uyğun hadisələr başınıza gəlir. Niyə belə oldu axı? Niyə bu günlərə qaldıq biz? Bəzilərini mən bu dünyada dadızdırıram ki, bəlkə insanlar ayla qayda, qalır hamısı ahirət gün. Bu dünyanın ömrü qısadır, sənə bəzi cəzalar verilməyinə görə də qısadır. Allah Peyğəmbəri bizə öyrədir ki, çalışın, rəhm eləyin. Rəhm eləməyən Allahdan rəhm gözləməsin. Niyə rəhmətə gedən üçün və yaxud başqalar üçün? Niyə Bismillahirrahmanirrahim? Niyə Bismillahilxaliq? Bismillahilqəhhar? Niyə xəlq eləyən Allah? Niyə gözəl olan Allah demirik? Rəhm eləyən ikisi də. Rəhmandan sonra yenə rəhim sözünü işlədirik. Bağışlayan, əff eləyən, rəhm eləyən Allah. Başqalarını bağışlamağı bacarmayan Allahım məni bağışla sözünü deyənməz. Sənə qardaşın xətrinə dəydi bir söz dedi. Yoldaşın sənin qəlbinə bir incidəcək söz dedi. Rəhm eləmək, bağışlamaq yoxdursa Allahdan bağışlanma gözləmə. Mən lə yərhəm, lə yürhəm, rəhm eləməyənə rəhm olunmaz. Allah bizi özünün xasiyyətinə uyğun yaşayaq deyə çağırır. Qəbilə başçılarından biri, səhv eləmirəmsə, adı As idi. İndi Hacara yad edir. As adında bir nəfərdir, qəbilə başçısıdır. Peyğəmbər salavatullah danışırdı, söhbət edirdi. Dedi ki, bir gün gələcək torpağa bastırılan qızlar haqqında sorğu-sual olacaq. Diri-diri torpağa bastırılan qız uşaqlarının haqqında siz sorğu-suala çəkiləcəksiniz deyəndə, Peyğəmbər sallallahu danışdı onun əzabından, dəhşətindən. Bu axsaqqalın qəlbdə narahat oldu. Dedi, ya Rasulallah, olar mən də bir söz deyim? Dedi, dinə. Dedi, mən qəbilə başçısıyam. Bizim yaşadığımız məntəqədə bu hadisə baş verdi. Şahın qızını, qəbilə başçısının qızını vermişdi o biri qəbilə başçısına. Aralarında düşmənçilik yarandı. Nəticədə bir-birimizlə müharibə eləyəsi olduq. Ata məlumat göndərdi, adam göndərdi qızına ki, şah göndərdi. Qızım, qayıt, mən səni qızılın içində saxlayacağım, mən səni əziz gözümün ışığı kimi saxlayacağım. Gəl, qayıt, mən istəmərəm düşmənimdə qalsın qızım. Qız dedi, bizim iki uşağımız var, gözəl mehriban aləmiz var. Sizin davanıza görə mən gəlmək istəmirəm. Ona görə qərar verdilər ki, nə qədər qızlarımız olacaq, diri-diri yerə bastıracaq. Başqa qəbilədən qız alacaq, amma özümüzün qızlarımızı diri-diri yerə bastıracaq. Dedi, ya Rasulallah, mən indi İslamı qəbul eləmişəm, amma istəyirəm bir söz deyəm. Mən 11 qızımı diri-diri yerə bastırmışam. Bunu eşidən Peyğəmbər, biri var deyə bir qızım, onun barəsində bəlkə də o qədər həssaslıq göstərməzdi. Qəbilə başçısı, 11 qızımı diri-diri yerə bastırmışam deyəndə, Peyğəmbər üzünü çevirdi buna, necə olubdu, xahiş edirəm onu danış. Peyğəmbərə dedi ki, ya Rasulallah, mən uşağım olanda qız uşağı olurdu, aparırdım, yoldaşım ağlayırdı ki, öldürmə mənim balamı, aparıb mən onu diri-diri yerə bastırdım. Həmişə də səfərlərə gedirdim, gəlirdim, səfərlərin birində gördüm ki, yoldaşım hamilə idi, üzr istəyirəm, uşaq olasıdır. Dedim, nə oldu, oğul oldu, yoxsa qız oldu? Dedi, uşaq oldu, öldü, bastırdım, ölü dünyaya gəldi. Amma sən demə məni aldadıbmış, mənə yalan məlumat verib, qızı başqa qəbilədə yaşayan dayısı gilə aparıb. Və orada saxlayıbdı. 11 il keçdi üstündən. Mən gəldim evə, səfərdən qaydanda gördüm ki, 11 yaşında bir qız uşağı evi süpürür. Məni görən kimi qabağıma yürüdü. Yoldaşım dedi ki, sənin qızındır. Bu kimin qızıdır deyəndə dedi, sənin qızındır. Mən səni aldatmışdım. Qız ölməmişdi. Dayısı gildə saxlayıblar. Qız da atasının əlindən öpür, üzündən öpür. İllərdə atasını görməyən anası da deyibdi. Heç nə demədən hazırlıq işləri gördüm. Mən gəlib beyni götürdüm. Qızımı götürdüm, apardım. Anası nə qədər ağlasa da, qız dedim, yox, getməlidir. Mən belə qeyrətsizliyə dözənmərəm. Mən belə cəmiyyət içinə çıxanmaram. Mənə deyərlər ki, sənin qızın olubdur, yerə bastırmayıbsan. Hamı bastırır, mən də bastıracam. Qəbahət salır. Qızın əlindən deyir, tutub apardım. Səhrada mən başladım qəbir qazmağa. Qəbir qazanda qızım mənim alnımın tərini silir.
Ata nə iş görürsən deyib başa düşmür mən nə eləyirəm. 11 yaşında qız uşağı deyir mən bunu qəbir qazıram. Bu da mənim alnımın tərini silir. Elə ki qolundan tutub onu torpağa beləcə qəbirə qoyanda gördü ki torpağı üstünə çiliyirəm. Dedi ata məni niyə bastırırsan? Dedim belədir bizdə adət. Gərək bastıram. Ata məni bırax qoy gedim daim gilə. Mən daha bir daha gəlməyim. Bu şəhərdə, bu ərazidə qalmayım. Bırax daim gilə gedim. Qızımın sözlərinə baxmayaraq mən torpağı onun üstünə tökdüm və qızımı öldürdüm. Peyğəmbər salavatullah deyir ağladı. Hönkürtü ilə ağladı və sonra dedi: "Mən lə yərhəm, lə yürhəm. Rəhm eləməyən Allahdan mərhəmət gözləməsin." Dedi: "Ya Rasulullah, bilirəm əzab çəkəcəm. Amma bir yol göstər." Dedi: "Əzabının azalması üçün qızlarının sayı qədər dəvə kəskin və fəqirlərə onları payla gəlin. Elədiyin cinayəti az da olsa azaldar. Bugünkü gün bilirsiniz analar nə qədər qızlar öldürübdülər. Xəstəxanaya gedərək, uşağı götürərək nə qədər insanlar öldürürlər. Allah Quran-ı Kərimdə buyurur, səs verin Allahın və Peyğəmbərin səsinə, çünki sizi yaşamağa, həyata çağırır. Əgər biz Quran-ı Kərimdən balalarımızı uzaqlaşdırırıqsa, qızımızı öldürürük, oğlumuzu öldürürük. Öldürmək bugün bıçaqla deyil. Öldürmək bugün baltayla deyil. Qızımı bugün xaricdə oxumaq üçün pullar xərcləyirəmsə, balamın bugünkü gün əli yansa, evimi də satıb verəcəm ki, onun ata mənə kömək ilə qışqırtısına, naləsinə dözəmməyəcəm. Aparım, qoy, verim. Eybi yoxdur, balam qurtarsın. Cəhənnəmdə qızın qışqırıb ağlayanda dadına çata bilməyəcəksən. Oğlun qışqırıb ata mənə kömək ol, yanıram mən. İllərlə balanın qışqırtısına, naləsinə cənnətə getsən də belə dözəmməyəcəksən. Qoyma qızın ölsün. Mənəviyyatını televizorun qabağında qoyma, əlindən alsınlar. Balamıza gəlin rəhm eləyək. Nəvələrimizə gəlin rəhm eləyək. Dinimizin qədrini bilək, yolumuza istiqamətləndirək. Yapışın Quran-ı Kərimdən. Yapışın bu sizə gözəlliyi, insanlığı başa salan, sizə həyat göstərən Muhammed Ali Muhammed yolundan möhkəm yapışın. Allah bizi bugünkü gün İslamda qərar versin, ölənlərimizin ruhun şad eləsin, yerdə qalanların vücudun səlamət eləsin, bizi xətadan, bəladan amanda saxlasın və heç bir zaman bizi Qurandan və Əhl-i Beytdən kənar qoymasın.